İyun 20-sində gecə saatlarında Rusiyanın Tambov vilayətində dron hücumu olub. Bu barədə yerli Telegram kanalları məlumat yayıb. Ukraynaya məxsus kamikadze dronlarının Platonov neft bazasına endirdiyi zərbə nəticəsində rezervuarların birində partlayış və yanğın baş verib. Zərər çəkənlərin olmadığı deyilir. Вот видно, бочка прорвана, херачит с нее огонь. Вон огонь прям, это, топливо вытекает, и огонь горит. Вот она, это самая основная большая была удар. А еще две параллельно вон горят.